Bəs nəyə görə prezident administrasiyasına ən çox şikayət olunmuş bir tikinti şirkətinə Nazirlər Kabineti icazə verir tikinti ilə məşğul olmağına? Vəlixanova Safura Hermes tikinti şirkəti tərəfindən aldadıldıqlarını bildirir. Şikayətçi tikinti şirkətinin müqavilənin şərtlərini pozduğu üçün məhkəməyə müraciət edib. Hazırda şirkətlə vətəndaş arasında olan məhkəmə çəkişməsi Ali Məhkəmə tərəfindən Apellyasiya Məhkəməsinə göndərilib. Ətraflı şikayətçinin özündən eşidək. Mən 2-ci Qarabağ müharibəsinin ən ağır nöqtələrində döyüşmüş Qazi Vəlixanov Məmməd Oqtayoğlunun həyat yoldaşı Vəlixanova Safura Nizami'nin qızıyam. Şikayətim Hermeses tikinti şirkətindəndir. Belə ki, 2017-ci ildə Hermeses tikinti şirkətinin nümayəndəsi bizim yaşadığımız binaya Səbayranı Qurban Abbası 76 ünvanına gələrək sakinlərə və bizə bildirdilər ki, bina qəzalı vəziyyətdədir, sökülməlidir, yerində çox mərtəbəli yeni tikli bina olmalıdır. Sakinlər və mən razılaşdıq. Mənim razılaşmağımın əsas səbəbi notariat kontorunda mühürlənmiş, imzalanmış müqavilənin birinci bəndindəki maddə idi ki, Zirvə Rezidens tikinti kompleksi Qurban Abbasov 76 ünvanındakı binadan təmirli olmaq şərti ilə mülkiyyətçi mülkiyyətinə təhvil verir. Onu da qeyd etmək istəyirəm ki, bizim yaşadığımız bina arxitektur layihəli idi, qəzalı vəziyyətdə deyildi, yüngülvari təmirə ehtiyacı var idi. Hermeses tikinti şirkəti 2019-cu ildə COVID-19 pandemiyasından sui-istifadə etdi. Bütün vətəndaşların kirayə haqlarını kəsdi və onları məcbur etdi ki, Qurban Abbasov 76-da deyil, digər bir ünvanda çox uğursuz bir layihəli binalarından mənzil götürsünlər. Bir çoxları götürdü, ancaq mənim ailəm bununla razılaşmadı və həyat yoldaşım Səbayran Məhkəməsinə müraciət edir. Səbayran Məhkəməsi hakim Şahin Abdullayevi təyin etdi. Hermeses tikinti şirkətinin vəkili bütün məhkəmə prosesi zamanı hakim Şahin Abdullayevi aldatmağa çalışdı, yanlış informasiya məlumatlar verə-verə. Və bunu məhkəmə prosesi zamanı Şahin Abdullayev hiss etdi. Ona görə məhkəməni prosesi saxlayaraq yerində baxış keçirməyini məsləhət gördü və yerində baxış keçirdi elə həmin gün. O gördü ki, Qurban Abbasov 76 ünvanı ilə onların tikdiyi uğursuz layihəli bir binanın arasında xeylan bir məsafə var. Elə bütün məhkəmə heyətinin yanında Hermeses tikinti şirkətinin vəkili Kərimov Elçin Adiloğluna söylədi ki, vətəndaşları aldatmaq lazım deyil. Nəyi söz vermişsinizsə, onu da vətəndaşlara verin. İncitməyin vətəndaşları. Və həmin məsələni, məhkəmə prosesini, qətnaməni bizim xeyrimizə qəbul etdi. Təbii ki, bundan razı qalmayan Hermeses tikinti şirkəti özünə dost dayaq axtarmaq məqsədi ilə Apellyasiya Məhkəməsinə üz tutdu. O zamanlar Apellyasiya Məhkəməsinin sədri İmam Nağıyev idi. İmam Nağıyev bu işə görə hakim Emin Mehdiyevi təyin etdi. Və çox maraqlıdır ki, biz tərəfin əlində müqavilə və dəlillər, sübutlar ola-ola Səbayranın hakimi Şahin Abdullayev yerində baxış keçirə-keçirə və onu qətnamədə qeyd etməsinə baxmayaraq, İmam Mehdiyev nəyəsə görə və niyəsə görə qətnaməni onların xeyrinə qəbul etdi. Halbuki Hermeses'in heç bir dəlil sübutu yox idi. Dediyi sözlərdən başqa əlində tutarlı heç nə yox idi. Biz bundan razı qalmadıq. Bizim üçün şah qanun deyil, qanun şahdır. Ona görə biz Ali Məhkəməyə müraciət etdik. Və Ali Məhkəmədə bizə hakim İsmail Xəlilov təyin olundu. İsmail Xəlilov məsələni dərindən öyrənərək, hər iki qətnaməni oxuyaraq, baxaraq, sübut və dəlilləri göz keçirdərək, Apellyasiya Məhkəməsinin tamamilə qərarını ləğv etdi və ədalətli baxılması üçün yenidən işi Apellyasiya Məhkəməsinə göndərdi. Mən heç o zamanlar bilmirdim ki, Hermeses tikinti şirkəti prezident administrasiyasına ən çox şikayət olunan tikinti şirkətidir. İstinad, sənədlər və vətəndaşların müraciəti ilə iş şöbəsinin müdiri Süleyman İsmailovun dərc olunmuş məqaləsində deyilir. Hermeses şirkətinin ən çox şikayət olunan, Səbayran rayonu üzrə ən çox şikayət olunan tikinti şirkətinin
olmasını Səbən rayon icra hakimi Vüqar Zeynalov da təsdiqləyir. Və mən başa düşmürəm, pilot layihələr Nazirlər Kabinetində tendrə qalib gələrək bu hüququ qazanırlar. Tikinti şirkəti olmaq, yeni tikili binaları tikmək və s. və ilaxır. Bəs nəyə görə Prezident Administrasiyasına ən çox şikayət olunmuş bir tikinti şirkətinə Nazirlər Kabineti icazə verir tikinti ilə məşğul olmağına? Məgər Nazirlər Kabineti görmürmü ki, onlar vətəndaşları daima narazı salırlar, görmür ki, onlar sakinləri daima incidirlər, bəs buna fikir vermir.